Zirvə liseyinin rəhbərliyi valideynlərlə görüş keçirib. Bir saatdan artıq davam edən yığıncaqda oktyabrın 28-də baş tutan aylıq qiymətləndirmə imtahanının statistik nəticələri açıqlanıb, ümumi məsələlər ön plana çıxarılıb. Görüş valideyn, şagird və müəllimlərin qarşılıqlı əməkdaşlığını inkişaf etdirmək, şagirdlər üzərində nəzarətin artmasına şərait yaratmaq, hər üç tərəfin məsuliyyətinin ətrafı müzakirəsinə zəmin hazırlamaq məqsəd daşıyır. Liseyin direktoru Əmir Aslan Nəbiyev qeyd olunan təhsil müəssisəsi üzrə şagirdlərin 93% müsbət nəticə göstərdiklərini vurğulayıb. İclasda valideynlərlə müəllimlərin irad və təklifləri dinlənilib, tətbiq olunacaq yeni metodlar müzakirə olunub. Uşaqların güclü və zəif tərəfləri, qrup məşğələlərində göstərdikləri nəticələr barədə söhbət açılıb. Direktor valideynlərlə görüşlərin mütəmadi keçiriləcəyini qeyd edib.